Я несколько раз и публично, и в рабочей атмосфере посоветовал президенту Азербайджана не говорить с нами языком угроз. Məhz buna görə belə məsələlər ətrafında müzakirə gedəndə ona sakit oturmağı tövsiyə edərdim. Кто сказал, что члены ОДКБ поддерживали Азербайджан? У членов ОДКБ была сбалансированная позиция, и, между прочим, Армения не обратилась к ОДКБ за помощью. Başından güclü zərbə vurandan sonra dərhal onlar qaçdılar ODKB-yə ki ODKB bunları müdafiə etsin. Və tələb edirdilər ki ODKB bir bəyanat versin, Azərbaycanı qınayan bəyanat versin. Buna nail ola bilmədilər. Heç bir bəyanat verilmədi. Sadəcə olaraq bu hadisə ilə bağlı ümumi sözlərdən ibarət bir şərh verildi. Və salam. Ancaq bildirməliyəm ki, ODKB-də 6 ölkə üzvüdür. Onlardan 3-ü beynəlxalq təşkilatlar yolu ilə Azərbaycana dəstək göstərdilər. Türk dilli dövlətlərin əməkdaşlıq şurasında eyni zamanda ODKB-nin üzvü Qazaxıstan və Qırğızıstan var. Onlar Türk dilli dövlətlərin əməkdaşlıq şurası vasitəsilə bizə dəstək olur. Qoşulmama hərəkatında Belarus təmsil olunur. Onlar da bizə dəstək oldular qoşulmama hərəkatının bəyanatına qoşularaq. Yəni 6 ölkədən 3-ü Azərbaycanı birmənalı şəkildə dəstəklədi. Ну давайте констатировать, что это начали азербайджанцы, когда они действовали против армянского абрикоса. Кажется, что мы уже начали преодолевать коронавирус. Начали, только начали.